Salam ərz edirəm əzizlərimizin xidmətinə. İstirdim Qaradağımızda yerləşən Əndirgan kəndinin adı ilə adlanan Qızıl mədəninin, uraniyum mədəninin haqqında biraz sizinlə danışam və bu günlər belə düşünülən bir sıra sözləri eşitmişsiniz. Amma istərdim bir sıra sözləri də mən xidmət sizə yetişdirmiş olam. Əndirgan Bərzğan şəhrinin Xarvana bəxşinin, Azərbaycan şərqinin üstündə olan Bərzğan şəhrinin və Xarvana bəxşinin kətlərindən biridir. Yəni 18 mahallı Qaradağımızın İzmar çuxurunda yerləşibdir Əndirgan kəndi. Bu kənd İstər istəməz həm cəmiyyət baxımından, həm məsahət baxımından döyrə kətlərdən böyük olmuş olsa da, ancaq mədən təh Əndirgana aid deyil. Yəni, mədənin olduğu yer, orada Müvəri kəndi var, Gəvənəgürlə kəndi var, Astaradan var, İri var və o döyrə kətlərin, yəni Dizmar çuxurunun hamısını bu mədən ilgiləndirir. Amma danışıqlarda zaten çox Əndirgan adı ilə tanınıb əvvəldən. Bu mədən, mədənçilərin öz deyişinə görə qızıl mədəni və bir açcanaca susa-susa, biraz qorxa-qorxa, biraz çəkinə-çəkinə də olmuş olsa, bir çox mühəndislər, özəlliklə Rusiya mühəndisləri, Çin mühəndisləri, Gürcüstandan gələnlər və bir çox o biri ölkələrdən gələnlər, Adlı cəmaatından o hərdən ki, o dilmancıların tərqi ilə irtibatları olub, özləri deyiblər bura qızıl və uraniyum mədənidir. Ki, bir sıra ilə buranın özündə də, Azərbaycanın özündə də o adamlar ki, zəminşinası bilgisi, zəminşinası elmində varlar deyə oxumuş bir adamlardılar, onlar da təyid edirlər. Hətta onların bir ikisi mənə qabaqcanlar deyirdilər ki, biz apardıq danışqahda azmayış deyilədik, mədənin daşlarında qızıl dursun bir yana uraniyum da olmağı çox-çox yuxarı həddilər. Amma mədəndə nələr olur yetir? Mədəndə bugünkü əsli müşriki millətimiz də ona, yəni o kətlərdə olan məxsusən Əndirganlılar ona görə çox məsələn etirazları vardı. Siyanorun orada işlənməsidir. Siyanor buna baxmayaraq ki, kəş bu danışığı bu zəminşinası elmində, düzdür mən zəminşinası oxumuşam, amma çox az həddidə. Zəminşinası elmində fövqü lisansından doktoru həddində olan biriləri danışsaydı, məncə o çox detaylı bilgilər verə bilərdi. Ancaq çox umumi bir baxışda Siyanor çox-çox səmmi, çox-çox sərətan yetirən, sərətanza və çox-çox zərərli bir məvaddır, bir səmmidir ki, işlənir və o mədəndə işləndiyindən dolayı da həm mühiti zistə, yəni həm doğuya, təbiyyətə, həm insanlara, həm quşlara və ağaclara, bitkilərə, havaya bir çox zərərlər yetirir. Əlbəttə bu zərər, mən belə ərz edeyim, ha bunlar üzdə görünən bir zərərlərdilər. Mən 100% əminəm ki, bu gözdə görünənlərin arxasında daha çox-çox ağır bir zərərlər vardır ki, bu bizim millətimizi doğrudan doğrusu, yəni Ulu Qaradağımızı, Böyük Qaradağımızı təhlükə altına alır. Zəminşinası elmindən mən bir söz ərz edeyim ki, o zaman biz şəbislərdə dərs oxuyanda bizim bir müəllimimiz var idi, o özü deyərdi ki, dünyada zəminşinası, şimi və bir çox elmlərin hər gün o buyurardı 300 səfə, hələ biz belə tutaq ki, 300 səfə olmasın, olsun 3 səfə. Bu elmin üstünə artırılır. Və onun qabağında İranda olan el ən azı 60 il bundan qabağın elmidir. Yəni bu gün hələ o günkü elmə həddində bunların varlarıdır, o həddə bilgir varlarıdır və hər nə işdə gördülər o əsasdır. Və o adamlar ki, Rusiyadan, Çindən, nə bilim, ayrı-ayrı ölkələrdən gətirirlər bu mədənlərdə işləyirlər, bunların hamısı da
öz bildiklerin, öz bilcilerin, öz elmilerin bizimçiler saylanlara verminler. Mesela bu elmi biz size de öğrendirik, oturuyoruz. Gelinler, işlerin görürler, yıl çıkırlar, yedirlər. Yani bir tane sahipsiz maldır, hərə gəlir bir sürü parçalayır, hərə gəlir bir sürü oğurluyur, hərə gəlir bir sürü qarət edir. Onlar da yolu. Məntəqədə dedim, zahiri görüntüləri hələ mən deyirəm, o mədəndə olan işlərin əsasında, məxsusən siyanorun işlənməsinə görə məntəqədə bir çox heyvanların ölümü görünübdür. Yəni bir çox heyvanlar o məntəqədə ki gəliblər, onun iyisindən, o səmmik dağılır o məntəqəyə. Hər nədən? Məsələn, tülkü ölüsü görülübdür, bir çox quşların ölüsü görülübdür. Yəni canlı adında bir şey, heyvanat adında bir şeyin ki ayağı o siyanur işlənən məntəqələrə çatırır, orada heyvan ölüsü bollama sollamadı ki, bir çox-çoxların, çoxun yox, ha bir çox-çoxların gizlədiblər, zahiri üzə çıxanlar oldu. O adamlar idə ki, karşınas olaraq gətirirlər ki, məsələn, baxın bu məntəqəyə, siz belə düşünün ki, məsələn, ora doğu tərəfində olan dağdır. Aparırlar məsələn o adamları ki, bu məsulların tərəfindən qərardır ki, aparın bu karşınasa görsədin, karşınaslara görsədin ki, bu sənmişlənən yerlər haradır, onu aparırlar bir ayrı yerləri görsədirlər. Yəni o əsli yeri istəmirlər görsədirlər və bir zahiri manurlar verirlər. Mədəndə bir quyular vurublar, bu quyulardan çıxan sular çox-çox əmlahlı bir sulardır. O su hər hansı ağacın dibinə gedir, o ağacı qurudur. İndi siz belə fikirləşin ki, həmən suyu ötürürlər, gəlir, hələ biz bir çoxlarında görmürük. Yəni, siz belə düşünün ki, mədəndən filmi götürməyə qoyulmur, əks salınmağa qoyulmur, heç kəs ora mobil apara bilmir, yəni o mobili ki, oradan filmizə götürməyə onları qoyulmur. Həmən su indi gəlir, qatışır kəndin çaylarına. İndi bu çaylara qatışanda siz baxın görün nə faciələr vardır ki, hələ biz bilmirik. Ki, o su ki qatışır, o gələcəkdə bilinəcəkdir. Yəni, siyanur özü də müstəqim dəyərkili, o dəqiqəsi insanı zəhərləsin. Biz deyək ki, elə bu iş var idi və bu dəqiqədə gördük da sonucun nəticəsinin nələr oldu. Və bilirsiniz ki, bir neçə nəfər də orada, hətta bu xəbərlərdə getmiş ki, ayrı vətəndaşlardan, ayrı ölkələrdən gələn insanlar orada məsul olubdur. Xeyr, bizim öz kətlərimizdən və dövrə kətlərdən də gələnlər olubdur ki, orada məsul olanlar olubdur. Onu gizlədiblər. Və bu da çox calibdir ki, hər ay ya hər üç aydan bir xaricərləri, yəni o adamlar ki, kənd adamı ya döyrə kətlərdən, döyrə yerlərdən gəlib orada işləyir, bunları bir sıra az maaşlərə yolluyurmuşlar. Ki, məsələn, yalandan sözdür da, bilməz üçündür, filan üçündür, bəhman üçündür, sizə bu xədəmat veriləcək və o az maaşların nəticəsi çox gizli olaraq, çox sikret olaraq bunları mədən fəqət məsullarına verilirmiş. Ki, indi əlan biz o nəticələr, o sonuclar, o az maaşların cavabı bizim əlimizdə yoxdur. Hələ bəlkə onları oxuyandan sonra görək ki, orada işləyən insanların başına nələr gəlibdir. Amma zahiri görüntülərdə qadınların orada işləyən və o mədənlə irtibatda olan qadınların saçları tökülür, kişilərin, bağışlayın kişiliklərinə sədəmə yetişir. Və bir çox işlər ki, hələ bəziləri qorxurlar, danırlar, bilə xərəkət fəzasıdır da, hələ biz 21-ci qərnədə yaşasaq da, 2018-də olsaq da, hələ bizim insanlarımız bu qədəm arxalarda saxlayıblar ki, hələ günü bu gündə gəlib özü deyə bilmir ki, mənim başıma orada nə oyunlar gəlir. Mənim başıma orada nə oyunlar gəldi və çağırdılar, mənə nələr dedilər. Hə,
hələ ondan çəkinən insanlarımızın sayı 1, 2, 3 yox, hələ çoxdur. Mədənin bağlanması konusunda bu iki mədən gərək bağlana, mədən bu şəraitdə geçsə, nə ki bu məntəqəni? Məsələn deyək, bir dənə kəndi, iki dənə kəndi, üç dənə kəndi, bir bölgəni, bir qaradağı. Bəlkə mən belə düşünürəm ki, Azərbaycanın kulluna oradan böyük bir sədəmə gələcəkdir. Sağ olsunlar, kəndin şuraları və dövlət kəndlərin şuraları, orada saygın sanılan, orada sözü geçər olan insanlar qabağa düşüblər. Qanuni yollarla, o hitizistidən tutdu, oranın fərmandarisindən, vərzilan fərmandarisindən və o yerlər ki, lazımdır gedələr, onların hamısına gedilibdir. Və o gedən adamların hamısı da bugün bir sözü deyirlər ki, qardaşım, orada bir söz deyilir, əməldə bir ayrı söz olur, əməldə bir ayrı işlər olur. Yəni, bu bunu görsədir ki, kənd əhli və dövlət kəndlərin əhli də hamısı bu nəticəyə qanuni yoluna cavab verilmir. Qanuni yoluna. Yəni, qanunun elə modeli də o cürdür ki, bir dənə qanundur, 500 dənə onun təfsirəsi var və 5000 dənə də bunlar o qədəm oyun çıxardıblar, o qədəm mafiyayı işlər görüblər, o qədəm bir-birlərinə hoqqa qurublar, o qədəm milləti sümürməyə, milləti o mənafəsini aradan aparmağa, o şəxsi mənafəni və dövləti mənafəni yürütməyə qabağa milləti o qədəm ayaqlayıblar ki, hər bir işi də qanunu yola sala bilirlər. Qanunu hər model döyür vura bilirlər. İndi bu məsələlərin gəlibdir bu ki, etirazlar. Etirazlar bəli, bir sürə etirazlar olunubdir. Zahiri olaraq gəliblər, bir sürə təhüdlər veriblər ki, biz bu təhüdlərin əsasında da bir də bu işləri qabağa aparmarıq. Amma hamısı yalana çıxıbdir, heç biri əməldə görünməyibdir. Bugün deyiblər bu işi daha görmərik, sabah qabaqca gördüklərinin 5 qat yuxarı olan əməliyyatın yenə başlayıblar o kəndlərdə görməyə. Kəndin özündən bir sıra adamların cibinə qul qoyublar. Siz kəndə bu təbliğat aparacaqsınız ki, eyvay mədən yığılsa, burada işsiz qalarsınız, el olar, el olar, sabah dövlət sizinlə zib düşər, sizə heç bir xədəmat verilməz burada. Sizin üçün böyük-böyük məsələlər yaranar, bucur-bucur qara qorxu yaratmalar da vardır, bucur-bucur o nəzir deyərlər, oyun çıxatmalar və bir çox şeylər ki, adam açıb deməsinə utanır. Məsələnin rəsanəyi olmasının qabağını almaq. Əvvəl gündən bugünkü günəcan, hər kim düşübdü bu məsələnin qabağına, bu dünənin israr günün məsələsi də deyildi. Bu çoxdanın məsələsidir ki, indi bir açanacan daha çox millət buna etirazını çoxaldıbdır. Hər kim gedibdi qabağa, hər kim ki istəyibdi kətdə ayağını bir zənnə qabağa qoysun, ya bir idariyə müraciət eləsin, birinci sözləri bu olubdur. Məsələ rəsanəyi olunmamalıdır. Yəni, millətin bu işdən xəbəri olmamalıdır. Bilməməlidirlər ki, burada millətin başına, Qaradağın başına, Azərbaycanın başına o oyunlar ki gəlir, onlar nə mənim? O məsulların hər birisinin müstəqim ya qeyri-müstəqim sözləridir. Məsələn, birdən kətlilərdən, məsələn, gəlirlər siz baxın da, kəndi mədəni talamaq, mədənin oğurlamaq, milləti xətərə salmaq, millətin haqqı hüququnu ayaqlamaq, neçə-neçə pullar oyuz-buyuz olunmalar, bunlar axsaqlıq, bunlar xiyanət sayılmır, amma gəlir bir nəfər məsələn o mədənin dövrəbərindən bir əks salıb, məsələn bir teleqramda öz şəxsi məsələn adı ilə paylaşmasını, filanını, bəhmanını, bunları orada xiyanət adlandırırlar, nə bilim, satqınlıq adlandırırlar və ayrı-ayrı sözlər. İndi bir yol, Əndircan görə haradır? Əndircan
çok uzun zamanları demirəm. Ha, elə keçən 60-70 ilin bizim atababalarımız təriben 1342'dən bu yüzə ki, Qaradağdan köçmələr başlayıb, ondan bu yüzə köçüblər gəliblər Təbrizə. Amma indi siz baxın, istəyirəm deyəm, Əndircan bir zaman haraydı, indi gəlib hara yetişimdir. Əndircanlı bir zaman ayağına girdiyi corabdan tutdu. Yediyini, içdiyini, gördüyünü, bütün hər nəyini özü öz kəndində heyvanının tərbiyinə, ağacının, bağının, bulağının və ayrı-ayrı işlər, o sənəti işlər çıxıyor. Bir də məsələn, Əndircanda o zaman 7 dana körük var imiş. Neçə-neçə böyük nəccarlar var imiş. Böyük memardan tutdu, bənnadan tutdu. Yəni, Əndircan orada bir dənə bir bu Təbrizdə olan döftürlərin biri danışırdı. O deyirdi ki, biz çox-çox qabaq zamanlar, onun elə bir öz atası da döftürülmüş. Ve çox-çox qabaqlar atamla mən getmişdik o dövrəyə. Yəni o zamanki Əndircanı biz nəzərdə alanda, bugün gərək Əndircan özü Qaradağda bir qutbi iqtisadı olaydı. Özü iqtisad qaynağı olaydı. Bu bir haldadır ki, Əndircanı, yəni o Əndircanı ki, bir zaman hər nəyi özündən idi, toxuduğu xallar Təbriz bazarında adla deyilirdi. Əndircanda olan o məhsullar, məxsusən Girdəkan, nə səviyyədə məntəqədə tanınırdı, Əndircanda nə boyda maldavarçılıq, həşəmçilik olurdu, nə boyda bal tolu dolunurdu və bir çox ləbəniyyat oradan əmələ gəlirdi ki, Əndircanın özü heç dövrüyə də onlar satılırdı və dövrədən dəstə-dəstə adamlar gəlirdilər Əndircanda iş işləməyə, Əndircanlılara işləməyə. Dizmar çuxurunda olan kətlə, o kətlər ki, vardı olan hamısına işləməyə. Həmən kənd və həmən kətlər bugün elə bir şəraitə düşübdü ki, nəyi Əndircanda qalıblar, orada acdılar, nəyi də daşınıblar, gəliblər Təbriz, Mərənd, Urmu, Çilləxana və bir çox bucur-bucur şəhərlərə ki, orada əksəriyyəti ya fərş işindədirlər ki, fərş işinin də şəraiti bəllidir ki, hankı mafiyalar fərş bazarında bir ünlərmə vardılar onlara, hamı yana Azərbaycanlı olasan, bilməyəsən fərşlə nə işlər gəlir başına və bu yüzdən də onlar idə ki, kətlədir, onların da vəziyyəti heç də bu birilərdən yaxçı dəyir. Və əgər bir ünlərmə Əndircanlı ya dövrə kətli gəlir mədəndə olan daşa, torpağa və bir ayrı-ayrı şeylərə əl atırı, heç də qınamaq yeri yoxdur. Niyə yoxdur? Tüm bu hakimiyyətlər ki, gəliblər, mənfur pəhləvi rejimi olsun, ya bu biri hakimiyyət olsun, bunların o yaratdığı fəzanın əsasında insanlar gəlibdi, bu işlərə əl atırlar. Yəni, o kiçik görünən bir şəxsi mənafələrin üstündə milli mənafələrinə özləri zərbə vururlar. İndi Qaradağda biz getsək, görərik, hətta o millət özü ha, heç mən ayrısında demirəm. Arxada bəli, bir böyük mafiya var, ona söz yoxdur. Amma millət ya bir kinik, bir qazma götürüblər orada o qorqanları, Əndircanda ya o birisi kətlərdə fərq eləməz. Elə Qaradağ deyə Allahların doğulduğu yerdir da Qaradağ. Hər daşın altını qolcasan orada bir 3000 illik, 4000 illik, 4500 illik bir tarix yatır. Onların hamısını dəlik deşiyirdi. Onları o millətin özünə dəlik deşik edilətdirən və onun arxasında nə oyun vardır, bu sistemlərinkidir. Bu gündə əgər məsələn birdən deyilir ki, Əndircanda aparıblar, buna haşin diqqət edin, Əndircanda o gündən ki, mədən deyirlər tətil olunubdur, bir mafiyayı təşkil tapıbdır sanki. Biz dəqiq gözümüzlə görməmişik, eşitliklərimizi fərz edirik.
ki, orada o mədənin daşını aparıb kiloğun 12 min tümənə, toprağını da 15 min tümənə satırlar. İndi siz belə düşünün ki, bu toprağı, bu daşı attı, adam aldı neyniyəcək? Daş torpaq onun nə dərdinə dəyəcək? Adda da məkiloğunu təhcə bir tümənə verəsən, nə dərdinə dəyəcəkdir? O kəndi talamaq üçün, o kəndi qarət eləmək üçün, o kəndi aradan aparmaq üçün, bu da bir ayrı mafiyadır. Ki yaranıb bir mafiyalar da hamı bilir ki, nə cür yaranır, qanunu nə cür döyür vururlar, qanunun içərisində olan işləri nə cür o öz bu öz eləyirlər və o adamlardırlar ki, zahirdə deyil, özləri qanun adamdırlar. Bunlar kəndlilərə o daşı, o torpağı daşıtdırırlar və bir zahiri mənafə ilə də alırlar. Heç bilinmir də hələ ki, bugün o torpağı, o daşı daşıyanlar ki, ora maşın yolu yoxdur məsələn, indi nə cür at qatırla, hər nə ilə onu daşıyırlar, aparırlar oraya indi motosikletlə. Hələ gələcəkdə də bilinmir ki, onların özlərinin də bədənlərinin sağlamlığına nə yetişəcək. Yəni bu Əmircanın vəziyyətidir. Və bir tərəfdən də çox böyük bir təbliğatla ki, biz gəlmişik burada iş yaratmışıq. Hansı işi yaradıblar, hansı işi görüblər? Günü 30 min tümənə nəhayəti orada karcər işlədirlər. Onu da bu il işlədirlər, gələn il pulunu vermirlər. Bunların işlətmə şəraitləridir. Başlı qulaqlı ord işləyənlərə bir bimə vermirlər və ondan sonra da nəyin bahasını işlədirlər axı. Nəyin bahasını işlədirlər. Hangi işlərin qıbalında hangi işləri görürlər. Ord işləyənin bədəni gedəcək. Sağlamlığı xətərə düşəcək. Kəndi xətərə düşəcəkdir. Mənafəsi xətərə düşəcəkdir. Orada olan o təbiət aradan gediləcəkdir. Bulaqların sularına əl vurulacaqdır. Orada olan bulaqları ki, dəqiq gərək onlar ağzına aşa gedilər ki, görələr bunların suları indi bugünkü durumda nə məsələ bunların içərisində vardır. Bəlkə də içərisində təyid olundu ki, filan bu bulaqların, bu çeşmələrin iç suyu içilməz. Bu şəraitdə hələ utanmaz, xəcalət çəkməyə 100-qırmızı casına gəlirlər, deyirlər ki, biz iş gətirmişik, bura siz iş işləyəsiniz. Bir handa ki, əgər Əmbircanda və o döyrə kəndlərdə olan təbiyyətin üstündə sərmayə qoyula, orada yaxçı işlər başlana, elə ora gələn gedən o turistin pulu ilə, o iki gələ, o kəndi görə, o kənddə deyəndə, Əndircan deyəndə mən belə deyim, o Qaradağın gözü olan kəndlərdən biridir. Hər kəs üsturə baxımından, tarix baxımından, bir atcanacan çox, məsələn, mütaliəsi olmuş olsa, o görər ki, orada əslən gəlir Türk üsturələri, Türk tarixinin canlı görüntüsünü Əndircan kəndində görmək olar. Heç bir kənd, heç bir məntəqə yoxdur ki, orada Bozburdun daşı olmuş olsun, orada Qazan daşı olmuş olsun, orada Əlşəhər kimi tarixi yerlər olmuş olsun, orada 700 illik girdəkan ağacı olmuş olsun, orada əl daşı, orada dev daşı olsun və hamısından önəmli də budur ki, Əndircan kəndində dəvə daşı var. Dəvə daşı Azərbaycan, məxsusən Atabəy dövlətlərində bilirik ki, ticarət anlamı var. O dəvə daşı ki, o dağın başından görsənir, o bunu görsənir ki, Əndircan zamanında, vaxtında özü bir ticarət yeriymiş. İndi o ticarət yerini elə bir şəraitə gətiriblər, salıblar ki, gəlibdir, məsələn, gündə bir 30 min cimən birini işlədir, pul verir, ona da hələ ona bir fəxr satır. O ulu Bəxtiyar Vahabzadə bir gözəl şeiri var, deyir ki, babam sultan idi, atam qul oldu, atam yağmalandı, atam soyuldu, mən də soyuluram, bir fərdimiz var. Atam dərk edirdi soyulduğunu, səadət bilirəm mən səfih bunu. Atalarımız, babalarımız
yağmalansalar da, soyulsalar da bilirdiler. Ama keçen yüzyıldan bu yüze, ne kadar soyulmuşuz, ne kadar yağmalanmışız, ne kadar toprağımız, varlığımız, kültürümüz, ferhengimiz, bütün bizi biz eden, bizim varlığımızı oluşturan varlıklar talanıbdır biz. Bilməmişik, heç özümüz də yürümüşük ona sarı. Sanki bir səadətin dalısı sanki edirik. Çox sağ olun. Bu qədər. Bundan artıq yenə lazım olsa, mən o kətlilərdən ayrı detaylı bilgilər olmuş olsa, mən onları Allahın xidmətinə yetirirəm. Sağ olun.